Brat, mən belə özü yetib tutdu brat problemam, Xudayda. Gərəkmidir işinə. Belə siyom gətirib, ola ver radını, siyom gətmək gərəkmidir belə. Tegirsi xüccətlər belə edəşiniz gərək ki? Brat, tegirsi xüccətlər mən boladı. Gərəkmidir, qoyun, brat siyom gətirib. Sizə belgilənən tərtibdə məmuru bir anlama rəsmiləşdirilərdi. Transport vasitəyiz, vaxt içərik gəlmədən qötdürülərdi. Niyə mızıl tutdu, brat? Gərəkmidir işinə tutdu. Özü izi basıp alın, müdəbdə işlətmək gərəkmidir, yaxşı mı? Brat, kumiyyət mənə gərək.